Cənnətdir dağların qoynunda qazaq. Hər bir qarşında məhəbbətim var. Sən mənə ana tək, doğma, əzizsən. Sən varsan, həyatda səadətim var. Vüqarlı dağların Odundağ dağı, Babaqar dağı, Aveydağ dağı, bir başqa gözəldir Göyərçin dağı. Göyərçin dağı tək bir cənnətim var. Damçılı bulağından necə doyum mən? Axır damla damla dağlar qoynundan, əyilib çərdim zəmzəm suyundan. Hər bir damlasında lətafətim var. Axır torpağından böyük Kür çayı, Ana Xatur çayı, Coğazçay çayı, Ağ gölün dünyada tapılmaz tayı. Ceyrançöl düzü tək zərafətim var. Qədim məskənim var daş salahlıda, Ay məbədin olub Avey dağında, Yarandın, val oldun Qıpçaq soyunda, Bəşər tarixində öz qiymətim var. İgidlər yurdusan ərənlər yurdu, Vətənin qədrini bilənlər yurdu, Qaçaq kərəm yurdu, əlyağa yurdu, Sənin ər meydanında cəsarətin var. Vaqifin vurğunun ilhamı sənsən, Miskinin sazında mizrabı sənsən, Elmin şeiriyyatın dayağı sənsən, Sazın var, sözün var, öz sənətin var. Rahib də vurğundur qazaq elinə, Şeirin şeiriyyatın söz beşiyinə, Bir qazaq namə yazdı onun şəninə, Mənim də bu elə çox hörmətim var. Mənim də bu elə çox hörmətim var.